təbiətin yaratdığı möcüzələrin min bir sirrinə cavab axtarmaq insanın həyat fəlsəfəsinin qarşısında dayanan ən ali iş və fəaliyyət vasitəsidir. Yaşayıb yaratmağı, bir çox gizli mətləblərə ışıq salmağı bacaran insan bəlkə də ən əsas sualın axtarışlarına sarı coşaraq başqa bir dünyanı kəşf etmiş olur. Hər şey təzədən başlayır. Suallar. Suallarla insan özünü təkrarlayıb, əbədi sirlərin axtarış meydanı olan dünyanı özünə də, ətrafdakılarına da sərgiləməyə çalışır. Nəticədə, rənglər, ışıq və kölgənin harmoniyasından süzülüb, həyat sevdalı əsərlər meydana gəlir. Dünyada minlərlə sənət və peşə növü var. Ancaq rəssamlıq sənəti elə bir sənətdir ki, insan üçün təravətli, önəmli, sadə və həmçinin sadə göründüyü qədər də mürəkkəbdir. Biz bugün elə bir sənətkardan danışacaq ki, o öz fırçası ilə, öz əsərləri ilə həm susur, həm də danışır. O, Azərəli imzası ilə məşhur əsərlər yaradan bizim doğma Azərbaycanımızın rəssamı Asif Rzayevdir. Asif Rzayev 1946-cı ildə Bərdənin Uğurbəyli kəndində anadan olub. İlk rəssamlıq təhsilini Əzim Əzimzadə adına Azərbaycan Dövlət Rəssamlıq Məktəbində almış. Sonra isə Tbilisi Rəssamlıq Akademiyasında təhsilini davam etdirmək üçün Gürcüstana üz tutmuşdu. Akademiyanın bitirdikdən sonra bir müddət orada dərs deyib. Lakin sonradan vətən olan sevgisi onu yenidən doğma yurdu olan Azərbaycana geri qayıtmağa vadar edib. Mən orada özümə qarşı, mənim yaradıcılığıma qarşı çox böyük hörmət görmüşəm. Ümumiyyətə, Gürcüstanın çox məşhur bir rəssamı vardı. Rəhmətə gedib Uça Çaparidir. O çox məşhur, hörmətli bir rəssamı. O bir dəfə mənə dedi ki, Asif, mən sənin işlərinə baxıram, həm çox xoşuma gəlir. Sən doğrudan da yaxşı bir rəssam olasan, amma mən sənə bir şey təklifim var. Əgər razı olsan, səni biz saxlayarıq Tiflisdə. Tiflisdə səni evlə təmin eləyərik və bizim akademiyada qalıb müəllim olarsan. Bizə sənin kimi insanlar lazım. Ancaq mənim de etika xatirinə, sözsüz nə deməliydim? Dedim, yaxşı, oldu. Olar. Ancaq sözsüz yürəyim Azərbaycana gəlməkdir, Azərbaycanda öz yaradıcılığımla məşğul olmaqdır. Və elə də oldu. Baxmayaraq ki, mənə verilən suallara cavab kimi ki, bu qədər mənim xidmətlərim var, amma doğrudan da mənim heç bir fəxri adım yoxdur. Yəni, o daha çox mənim narahat eləmir.
O mənə o sualı verən insanları daha çox maraqlandırır. Mən demək Asif haqqında mən söz deyə bilərəm, çünki Asiflə biz Əzimzadədə bir yerdə oxumuşuq. Tiflis Akademiyasında bir yerdə oxumuşuq, yataqxanada bir yerdə qalmışıq. Demək institutu qutarandan sonra demək olar ki, yaradıcılığımız və fəaliyyətimiz Bakıda elə bir yerdə də olub. Asifin yaradıcılığı haqqında əlbəttə mən çox söz deyə bilərəm, çünki Asifin yaradıcılığı demək olar ki, mənim gözümün qabağında olub bütün yaradıcılığı. Onun sərgiləri, onun işlədiyi işlərin demək olar ki, mən şahidi olmuşam. Asif Respublikamızın çox gözəl rəssamıdır. Asifin işləri Ukrayna muzeyində, bizim Azərbaycan İncəsənət muzeyində indi var, nümayiş olunur. Asiflə bizim tanışdığımız demək 67-ci ilə təsadüf eləyir. 67-ci ildə mən Əzimzadədə oxuyanda Asif demək məndən əvvəl Əzimzadəyə girmişdi. Əskər gedib, əskərlikdən sonra elə bil bir yerdə oxuduq. 67-dən demək olar ki, indiyə qədər elə Asif müəllimlə bir yerdəyik. Asif bizim çox gözəl rəssamımızdı. Mən Asifin yaradıcılığına daha yaxından, daha yaxşı bələdəm. Çünki Asiflə həm Əzimzadədə, həm də Tiflis Rəssamlıq Akademiyasında bir yerdə oxumuşuq. Asifin Qarabağ mövzusunda işi bu dəqiqə Ukrayna muzeyindədir, nümayiş olunur orada. Janrları genişdir, çünki Asif həm natrimort janrında, həm tematik tablolarında, həm də mənzərə janrlarında Asif profesional rəssam kimi özünü çox gözəl tanıtdırıb, tanınıb. Asifin yaradıcılığı bizim elə bir rəssamlığımızın, miniatürəmizin bünövrəsindən gəlmə sənət olduğu üçün Asifin yaradıcılığı həm xalqımıza, həm sənətsevərlərə çox yaxından tanışdı, sevilir. Asif rəssamlığından başqa akademiyada müəllimdir, neçə illərdir müəllimdir. Çox gözəl yetişdirmələri, tələbələri var. Bu dəqiqə həmən tələbələr profesional rəssam kimi Azərbaycan rəssamlığında özlərinə yer tutublar. Mən öz tələbələrimə dərs deyərkən çalışıram onlara rəssamın sirlərini öyrətməyə, daha dərinini öyrətməyə. Yəni, rəssamlıq hər halda deyək ki, müəyyən qədər bir Allah verir ki, təbiət verir ki, ancaq müəyyən bir səviyyədən sonra rəssamlıq bir elmdir. Yəni, o bizi əhatə eləyən
təbiətin öz qanunlarına uyğun olan fiziki hadisələrə bağlı bir sənət. İşıq kölgə prinsipi, deyək, işsiz soyuq rəhlərin vəhdəti. Ümumiyyətlə, yəni burada mən uzun bir uzadı söhbət aça bilmərəm, ancaq mən dediyim kimi o sirləri mən tələbələrə öyrətməyə çalışıram. Və çox şadam ki, onlar bunu çox həvəslə də öyrənirlər və gələcəkdə öz yaradıcılarında çox uğurla istifadə edirlər. Uzun illərdir ki, mən Azərbaycan Dövlət Rəssamlıq Akademiyasında müəllim kimi çalışıram. Mən dərs dediyim müddətdə tələbələrimə bu sənət haqqında nə bilirəm, nə öyrənmişəm, çalışıram, aşılayım. Mənim də bəzən belə vaxtilə mənim tələbələrim olmuş rəssamlar. İndi artıq Azərbaycan rəssamlığında öz gözəl mövqələri saxlayırlar. Gözəl mövqələr tuturlar. Mənim vaxtilə tələbəm olmuş bir neçə rəssam artıq Azərbaycan xalq rəssamı, əməkdar rəssam fəxri adına da layiq görülmüşdür. Vaxtilə dərs dediyim tələbələrin sənət uğurları məni çox sevindirir. İndi də mənim yuxarı kurslarda, magistrlərdə, rəngkarlıq dərsindən, fənnindən dərsimi aparıram və indi də çox sevindirici haldır ki, mənim çox istedadlı tələbələrim var. Və onların gələcəyinə də mən çox inanıram ki, onlar sənətdə öz sözlərini deyəcəklər. Yəni, necə deyim, mən bir müəllim kimi, əgər Azərbaycan rəssamlığında gələcək rəssamların həyatında bir rol oynaya bilirəmsə, özümü xoşbəxt sayıram. Demək, Asif Azərəlini tanıdığım artıq 30 ildən yuxarıdır. Bu 30 ildə Asif müəllimin xüsusiyyətlərində deyək ki, müsbət keyfiyyətlərdən başqa bir şey görmədim. Mən tanıdığım illərdə Asif müəllim Asif Rzayev idi. Və elə bir zaman oldu ki, bir 10 il falan biz görüşmədik müəyyən səbəblərdən. Amma artıq mən yenidən tanıyandan sonra, təbii ki, əsərlərini izləyirdim ona qədər. Və təkrar tanıdıqdan sonra Asif artıq Asif Rzayev yox, Asif Azərəlli idi. Və təbii ki, bu adın məsuliyyətini daşımaq o qədər də asan məsələ deyil. Çünki sonradan ad götürmək məsuliyyəti artıq sənətkarın özünə bağlı bir şeydir. Və bu adı daşımaq və Asif müəllim bu yükü çox şərəflə daşımaqdadır. Çünki onun əsərlərindən də, onun müraciət elədiyi mövzulardan da bunlar hamısı görünməkdədir. Yəni, Asif Azərəlli bugün çəkdiyi, deyək ki, sadə adamlar və yaxud sənətkarlar olsun başqa. Yəni, Asif müəllim çəkdiyi rəsimləri ancaq sevgi ilə çəkir, istəklə çəkir.
Asif müəllim, dediyim kimi, bu adı Azərəlli adına şərəflə daşımaqdadır. Və Asif müəllim, türklərdə bir məsəl var, adam kimi adam. Yəni, Asif müəllim tam normal adam kimi adamdır. Çox bugün deyək ki, çox sayılan, sevilən və onu da deyim ki, çox az sənətçilər var ki, şəxsiyyəti ilə sənəti vəhdət təşkil eləsin. Asif müəllim belə sənətkarlardandır. Asif müəllim yalandan, sevgi olmadan heç bir şey çəkə bilməz. Asif müəllim bugün ailə sahibidir, deyək ki, babadır və bir ata, deyək ki, öz evladını nə qədər sevə bilərsə, Asif müəllim o qədər sevir öz evladlarını, ailəsinin söhbətlərindən bu görünür, evdəki münasibətindən görünür. Asif müəllim çox gözəl bir dostdur. Asif müəllimin mənim biraz yaşımın az olmasına baxmayaraq, nə vaxt deyək ki, bir telefon danışımız olsa, bir görüşməmiz lazım olsa həmən hazırdır. Asif müəllimin müraciət elədiyi mövzulardan bir də deyim ki, məsələn, Dədə Qorqud obrazını yaradım Asim müəllim. Asim müəllim o Dədə Qorqud obrazını yaratmaqla özü də şəxsən mən deyək ki, hansısa məclisdə bir tədbirdə Asim müəllim təqdim edərkən Dədə Qorqud kimi təqdim edirəm. Çünki onun elə yüzal görünüşü də elə o bənzərdədir, Dədə Qorqud timsalındadır. Asim müəllimin əsərləri bir çox müsabiqələrdə, festivallarda, sərgilərdə yer tutan əsərlər olub həmişəm. Elə bir sərhəd xidmətinin, deyək ki, bir 400 dalbadal keçirdiyi müsabiqələrdə Asim müəllim həmişə əsəri birinci yerə layiq görülüb və bu demək ki, doğru verilmiş qiymət kimi hesablayıram mən bunu. Qəbələ rayonunda bir müsabiqə sərgi oldu. Orada da Asif müəllimin əsərləri diqqət mərkəzində oldu və təbii ki, sərginin ilin ən yaxşı əsəri mükafatını orada aldı. Hətta onu deyim ki, xarici dövlətlərdən nümayəndələr orada var idi. Ona bir müəyyən təkliflər oldu Asif müəllimə. Yəni, Asif müəllim bir çox, onu da deyim ki, bizim xalq rəssamlarımız var, xalq artistlərimiz var. Hansı ki, o titula alıblar, düzdür. Amma deyək ki, xalq artisti olsa da xalqın artisti ola bilmir. Asif müəllim bugün, deyək ki, o rəsmi o titula alması da xalqın rəssamını adına çoxdan layiq görülmüş bir sənətçidir. Asif müəllim xalqın içində olan rəssamdır. Onun əsərlərindəki obrazlardan da bu görünür. Asif müəllim döyüşdə olan bir sənətçidir. Yəni, rəssam deyək ki, əlinə tüfək götürüb döyüşmək iqtidarında olmasa belə, deyək ki, sərhədlərdə elədiyi etüdlər, eskizlər, əsgərlərin portretləri, Qarabağa aid Asif müəllimin çoxlu sayda əsərləri var. Bir cıdır düzü deyə bir çox monumental bir əsər var Asim müəllimin ki, mən inanıram ki, oradakı əzəməti görəndə bu ancaq sevgi ilə çəkilə biləcək bir əsərdir. Orada o, deyək ki, o dağ çayları sanki Azərbaycanın öz qan damarlarıdır. Yəni, bunu artıq orada əsərdə tam şəkildə görürsən yəni. Müraciət elədiyi obrazlar var, məsələn, Ümumili lider Heydər Əliyevin də partiyyətlə müraciət edib, hələ Heydər Əliyevin zamanında. Bu son zamanlarda deyək ki, Mehriban xanımın partiyyətlə müraciət edib. Onu deyim ki, bunlar da çox geniş əksədə doğuran bir çalışmalar olub, diqqət mərkəzində olan. Elə deyək ki, indi də Asim müəllimin əsərləri hansısa xarici ölkə başçısı deyək ki, vətənimizə qonaq gələndə prezidentimiz tərəfindən hədiyə olunur qonaqlara. Yəni, bu çox az barmaqla sayılacaq qədər rəssamlar var belə rəssamlardan.
onun rəngkarlıq işlərinə baxdıqca insan düşünür ki, dünyada hər şeyin özünə görə bir gözəlliyi var. Sadəcə bunu hər göz görə bilmir, hər ürəkdə duya bilmir. Bugün müasir təsiri sənət məkanında çox maraqlı hadisələr baş verməkdədir. Deyərdim ki, ənənəvi gerçəkçi realist sənətlə müasir avantqard sənətin mübarizəsi getməkdədir. Və bəzən sənətçilərlər bu bir qədər sənətsanlıq məkanına xaotiklik gətirən bu mübarizədən doymuş kimi görünür və haradasa ona yönəli ifadəli, maraqlı, realist, gerçəkçi səsə səs verməli olur. Azərbaycan müasir rəssamlığında belə səsə malik olan sənətkarlardan biri də rəngkar Asif Azərəlidir. Asif ilə tanışlığımızın uzun bir tarixçəsi var. Yəni, hələ Əzim Əzimdad adlı rəssamlıq məktəbində təhsil olarkən biz müəyyən kurs fərqi ilə yeni vaxtda oxumuşuq. Və o vaxtdan sonra da, yəni onun Tiflisdə təhsil alıb qayıtmasından sonra ümumiyyətlə yaradığı ünsiyyətini davam etməkdədir. Dəfələrlə onun haqqında mətbuatda yazılar yazmışam, müxtəlif trendi verişlərində onun haqqında fikirlər söyləmişəm. Yəni, Asifin yaradıcılığı mənə kifayət qədər bəlli olan bir bədii qaynaqdır. Ona görə də bugün də elə onun haqqında müəyyən fikirlərimi sizinlə bölüşmək istəyirəm. Ümumiyyətlə, Asif Azərəlinin yaradıcılıq meyyarı, yəni realist gerçəkçi sənətə bağlı bir ölçü vahididir. Əslində, bəzən bu realist gerçəkçi dünyaya baxış çoxlarına bir qədər köhnəlmiş kimi görünür. Ancaq əslində, belə deyil. Çünki realist gerçəkçi sənət prinsiplərinin həm qədim, həm də bu qədimliyi bugünümüzə daşıyıb gətirə bilən bədii vasitələr vardır. Sadəcə, bu vasitələri bugünümüzə gətirib çıxartmaq, onları tamaşaçı üçün maraqlı, təsirli, cəlbedici eləmək hər bir sənətkardan duyulası səylər tələb edir. Asifin mənzərə janrında yaratdığı əsərlər də düşünürəm ki, Azərbaycan bu əkarlığını zənginləşdirən əsərlərdən sayılmalıdır. Onun xüsusilə Şuşa həsr olunmuş iki mənzərəsinin adını çəkmək istərdim. Bu əsərlər həm ölçü itibarilə kifayət qədər möhtəşəm, monumentaldırlar, həm də özünün məzmun tutumuna görə yadda qalan qürur doğrudurlar. Doğrudan da hər mənzərənin qarşısında tamaşaçını saxlamaq çox çətindir. Ancaq Asifin Şuşa mövzunu çəkdiyi iki mənzərə, xüsusilə də onun cüzdür-cüzdür tablosu, mən deyərim ki, Azərbaycan mənzərə canının son illərdəki nailiyyətlərindən sayıla bilər. Asif təkcə yaradıcılıqla məşğul olmur, eyni zamanda öz yaradıcılığını pedagoji fəaliyyətlə əlaqələndirir. Artıq neçə illərdir ki, o əvvəlcə Azərbaycan Dövlət İncəsənət Universitetində, İndi isə Azərbaycan Rəssamlıq Akademiyasında gənc kadrlara rəngkarlığın sirrini öyrətməkdədir. Və mən deyərim ki, bu günləri istedadlı gənclərimizin əksəriyyətinin müəllimi Asif Azərəli olmuşur desəm, səhv etmərəm. Və bu günləri yəqin ki, Asifin yaradıcı uğurları ilə gənc tələbələrinin uğur qazanmaları da onun bəlkə də sənətdə həyatda ən böyük qazancılarından biridir.
Asif yaxşı dostum, yaxşı ailə başçısıdır. Onun ümumiyyətlə həyatımın, gününün ən çətin məqamlarında Asifə müraciət etsin, heç vaxt o sənə biganəlik göstərə bilməz. Ona görə də Asifin yaradıcılığı, insan kimi həyat yolu başqalarına nümunə olan bir həyat səhifəsidir. Deməli, mən Asif müəllimi 1982-ci ildən tanıyıram. Onunla tanışdığımız sərgi salonunda baş vermişdi. O vaxtı Asif müəllim Qoca Qarabağlı əsəri ilə sərgidə çıxış edirdi. Deməli, o dövr üçün bu əsər elə bir sensasiya yaratmışdı Azərbaycan təsviri sənətində. Və Azərbaycan təsviri sənətinə Asif müəllimin gəlişi Qoca Qarabağlı Gənclik adlı əsərlərinlə mənim yaddaşımda qalıb, yadımda qalıb. Və ondan sonra mən Asif müəllimin yaradıcılığını mütəmadi olaraq izləməyə başladım. Asif müəllim təsviri sənətin bütün janrlarında demək olar ki, özünü sınamış, daha uğurlu nəticələr isə boyakarlıq janrında qazanmışdır. O boyakarlığın müxtəlif janrlarında, portret janrında, natürmort janrında, mənzərə janrında, tarixi janrlarda bir çox əsərlər yaratmışdır və bu Azərbaycan təsviri sənətini bu əsərlərinlə zənginləşdirmişdir. 90-cı illərdən sonra Asif müəllim Azərəlli təxəllüsü ilə çıxış etməyə başladı. Bu təxəllüsə uyğun da onun o dövrdəki yaradıcılıq işləri uyğun gəlir. Forma ilə məzmun bir-birini tamamlayır, desək yanılmarıq. Asif müəllim Azərbaycanın bütün bölgələrini qarış-qarış gəzmiş və onu öz kətanına, tablosuna köçürmüşdür və dəyərli sənət əsərləri yaratmışdır. O mənzərələrə baxanda, o tarixi yerlərə baxanda sanki insan özünü orada hiss edir. Mən belə ürəklə deyə bilərəm ki, Qarabağ mövzusunda yeganə rəssamdır ki, bu qədər həsrətlə, yanğı ilə mövzular yaradır, kompozisiyalar işləmişdir. Onun Qarabağ mövzusuna həsr elədiyi Cıdır düzü, Şuşa qalası və bir çox əsərləri var ki, deyərdim, Azərbaycan təsviri sənətini Qarabağ mövzusu üzrə zənginləşdirir. Onun Qarabağ cəbhə bölgəsinə tez-tez səfərlər olub. Orada səngərlərdə əskərlərlə çiyin-çiyinə onların naturadan portretlərini işləmiş, çizgi rəsimlər işləmiş və Qarabağ mövzusuna həsr olunmuş əsərlərdə onlardan da bu gün də mütəmadi olaraq istifadə edir və yeni-yeni əsərlər yaradır. Asif müəllimin Azərəllinin portret ləri də çox tanınmış, görkəmli şəxslərin portretlərini işləmişdir. Dövlət xadimlərinin, sadə əmək insanlarının və portret janrında da Azərbaycan təsviri sənətini zənginləşdirmişdir. Onun son dövrlər Azərbaycanda Dədə Qorqud obrazının yaradılmasıyla bağlı belə bir müsabiqə elan olunmuşdur Mədəniyyət Nazirliyi tərəfindən və Rəssamlar İttifaqı tərəfindən. O sərginin ən uğurlu işi Azərəllinin yaratmış olduğu Dədə Qorquddur ki, hal-hazırda insanlar Azərbaycan vətəndaşları tərəfindən, ümumiyyətlə azərbaycanlılar tərəfindən o obraz artıq hamı doğma qəbul edir bu Dədə Qorqud obrazını. Bu, tarixi janrda yaradılmış əsərdir. Əsər hal-hazırda, səhv eləmirəmsə, Mədəniyyət Nazirliyi tərəfindən alınıb. Deməli, Asif Azərəlli gözəl rəssam olmaqla, istedadlı rəssam olmaqla yanaşı, həm də
gözəl ailə başçısıdır, yaxşı pedagogdur. O hal-hazırda Rəssamlıq Akademiyasında gənc rəssamlarla çalışır, onlara öz bildiyini həvəslə öyrədir və tələbə kontingenti tərəfindən çox sevilir. O nə qədər qabiliyyətli, istedadlı rəssamdırsa, o qədər də gözəl ailə başçısıdır. Onun iki gözəl övladı var, nəvələri var. Bütün bunlar onun o yaradıcılığında da özünü bir daha büruzə verir. Ben deyərdim ki, Azərəlli Azərbaycan təsviri sənətində öz dəsti xətti olan ən qabiliyyətli, ən istedadlı rəssamlardandır ki, bugün də yorulmaq bilmədən həvəslə öz üzərində çalışır və yeni-yeni yaradıcılıq əsərlərlə Azərbaycan tamaşaçılarını sevindirir. Dünyanın bütün rənglərini, rənglərin bütün çalarlarını həlləçəyində, yarpağında əks etdirən çiçəklər, yamyaşıl ormanlar, al əlvan xalıya bənzər çəmənliklər. İlin bahar-yay fəslində daha gözəl deyilmi? Çünki Yaradanın onlara bəxş etdiyi gözəllikləri rəssam məmnunluqla nümayiş etdirə bilir. Elə ki, bahar gəldi, Asif müəllim öz həyətində olan meyvə ağaclarına xüsusi qulluq etməyə başlayır. Sonra çiçəkləri, təbiətin oyanmasını bütün gözəllikləri və füsünkarlığı ilə seyr etməyə başlayır. Çünki o, Tanrının insanlara təbiət vasitəsilə bəxş etdiyi gözəllikləri əbədiləşdirmək qabiliyyətinə malikdir. Onun sevə-sevə, heyranlıqla yaratdığı yüzlərlə mənzərə janrında olan əsərlərində gözəlliyin ədəbiyyatda qovuşduğunun şahidi olur. Yeah.